Azərbaycan hərbçilərinin Xocavənddə texnikanı ateşə tutması barədə yayılan məlumat tamamilə yalandır. Sfera.az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib. Xatırladaq ki, Azərbaycan ordusunun bölmələri tərəfindən güya yanvarın 6-sı saat 13:00-da Rusiya sülhməramlılarının müvəqqəti yerləşdirdiyi Xocavənd rayonunun Çörəkdir yaşayış məntəqəsi ərazisində təsərrüfat işləri görən texnikanın ateşə tutulması ilə bağlı yayılan məlumat tamamilə yalandır. Həqiqətə uyğun deyil. Bu məlumatı qəti sürətdə təkzib edirik. Məlumatda vurğulanıb.